Hara gedirsən bu vaxtda? Vervişi də yığmısan, dağa çıxacaqsan? Dağa çıxmıram. Gedirəm JEK-ə işığın pulunu ödəməyə. JEK də bura uzaqdadır. Ola bilsin gec gəldim, atam gildə qaldım. Ona görə paltar götürürəm. Nə JEK? Bu vaxtda JEK olar. Al bunu. Gir bir banka. Elə oturduğun yerdə də ödə getsin. Heç yerə getməyə ehtiyac yoxdur. Biri var deyirdilər, inanmırdım. Həqiqətən var imiş. Necə deyərlər? Biri. Yeni bir bank bələdçiniz. Negatifi qoy kənara, bura gəl, gülüşü sana faydalıdır. Həyat özü kameli xanayla gözəl, ürəyinə sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Bizi daima izləyən tamaşaçılar bu vaxtı əzbər bilirlər. Şənbə günləri 22:00 Xəzər televiziyası. Komedi xana başladı. Verilişimizin baş sponsoru Predo Baby Azərbaycandır. Niyə görə valideynlər körpələri üçün bez seçimi edərkən məhz Predo Baby bezlərinə üstünlük verməlidirlər? Buna əsas verən məqamlardan biri valideynlər üçün ən əsası körpəsinin, dərisinin zərifliyinin qorunması, körpənin komfortu və rahatlığıdır. İkinci ən vacib məqam isə məhz sərfəli olmağıdır. Bütün bu məqamlar birbaşa Predo Baby bezlərində cəmlənib. Odur ki, seçiminizi edərkən məhz Predo Baby almalısınız. Predo Baby bir brenddir və yeni nəslin seçimidir. Təşəkkürlər, Predo Baby Azərbaycan. Bax, mən sənə keçən dəfə başa saldım axı. Evi ancaq panda boyayla boyacaq. Fasad isə panakrillə. Başa düşdün? Sən bildinmi ki, mən səni niyə vurdum? Bilirəm mənə. Ona görə ki, klasik fasad boyasıdır. Su iticiliyi yüksək, dekorativ boyadır. İstifadə səthi hər növ səth, özəllik mat fasad boyası, su davamlı çatlanmaz dekorativ. Həm də panda boyanı istənilən satış nöqtəsində makina vasitəsi də ürəyin istəyən rəngi ala bilirsin. Davay, boyayırıq, obisi gözündə eyni rəsli. Sponsorumuz Emsandan ömürdə bir dəfə evlilik paketi. 14 parça qazan dəsti, 6 nəfərlik səhər yeməyi dəsti, 12 nəfərlik çəngəl qaşıq bıçaq dəsti, 12 nəfərlik yemək dəsti, 17 parça cehiz dəsti, 25 parça bakal dəsti, ayda cəmi 109.90 azin ödəməklə faizsiz komissiyasız şərtlərlə ömürdə bir dəfə evlilik paketini əldə edə bilərsiniz. Ömürdə bir dəfə olursa olsun da daha yaxşısı olsun. Boyal məhsullarının arasında bir-birindən gözəl kampaniyalar var. 12 dənəli rəngli karandaşların qiymətinə eyni qutunun içində 2 qara karandaş hədiyə var. Bütün ofisiyat mağazalarında 50 manatlıq məktəb bazarlığı eləyənə məbləğin 10% dəyərində hədiyə olunacaq. Bir-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Övladlarımız üçün ən gözəl sərmayə təhsildir. Odur ki, dərhal vaxt itirməyin, yaxınlaşın ofi saytın bütün mağazalarına sırasız növbəsiz bu mövsümün yeni məhsullarını əldə edin. Və digər sponsorumuz Patron tumlarıdır. Patron tumları dadlı, ləzzətli və iri kalibrli olduğuna görə ölkə ərazisində sevilən tumdur. Sevimli Patron günə baxan tumların marketlərdə yeni və premium növü dünyanın ən məşhur tum sortu olan Jaguar artıq satışdadır. Dəniz duzu dadı daxilində olan Patronun Jaguar tumları 7-dən 77-yə hər kəsin sevimli günə baxan tumuna çevriləcəyi də heç şübhəsizdir. Yetər ki, bir dəfə dadına baxasız. Təşəkkürlər, dadlı və ləzzətli Patron tumları. Bizon Enerji yarandığı gündən bugünə qədər böyük inkişaf yol keçmiş və bugünkü gün çoxu tərəfindən sevilən və içilən məhsula çevrilmişdir. Bizon gündəlik fiziki və əqli fəaliyyət ilə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Bizon Enerji, güc məndədir. İnstagramdan hədiyə göndəriblər. Baxım görüm necədir. Ay, nə gözəl, nə qəşəng. İndi qoyum bunu Instagramda taq eləyim. Açıq qalıb. Nətərsən? Yaxşıyam, sən necəsən? Belə də. Neyə şəkə çəksin? Yenə Instagrama? Bu boyadan almışsan? Hə də, öyrəyim. Dedilər ki, bu eyvanın qəşən görünməyi üçün. Hə,
Ha. Panda boyası. Ha, yaxşı. Qışlatdı. Bu qoy da onu bir də qoy ora qalsın. Qoy. Eşidirsən? Hə. Beyağla sən zəng gəldi, çıxdın balkona. Kim idi sən yığan? Ürəyim, mən kimdən bəyəm danışa bilərəm ki, kimə yığa bilər? Yox, heç kim. Yəni narahat ol, belə bir şey yoxdur. Bilmirəm kim yığmışdı. Bir onu bilirəm ki, kişi ki gizdim çıxdı balkona danışmağa, ya gizli sevgilisi ilə danışır, ya da anası ilə. Mən mamamla danışmışam da. Yəni burada nə var ki, sən niyə böyüdürsən bunu? Aa, mənim də mamam yığmışdı. Bilmirsən nə məsələdir? Yox, yox, dedi ki, gəl üstə. Deyirəm, birdən o gün kotlet bişirmişdi ma sənə üçün, içindən sümük çıxdı, dişivi sındırdı. Birdən onu demirsən, anova yatıb. Ay, yox, elə şeylər deyirəm. Baxdım o sonra. Bəs niyə? Dedim ki, maşın sürəndə eski tormoz verdim, o dişim deyə dururlə qayıtdı dalonda dişim verdim. Ha, onda niyə gəlirlər görəsən, nə olur? Bilmirəm, mən də bilmirəm. Deyən, qapı döyülür, deyən, gəyim görüm kimdir. Bəs, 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 gəldilər də bu. Gəl, baş verdim, gəl. Salam, hoş gəlmisiniz. Sağ olun. Papiriyada gəldiniz. Sürə qalmışsınız. Hoş gəlmisiniz. Sağ olun. Yetərsən bala. Yaxşıyız, hep belə bir yerdə. Otur, akış, otur. Nəsə olub? Sən gəl bir. Nəsə olub ata? Ha, danışayıq da danışayıq. Nəsə olub? Necəsiz? Şükür, yaxşı. Biz yaxşıyıq. Sizən nə olur? Bu xaraba qalsın. Bu liftdən qorxuram deyən 17-ci mərtəbəni piyada qalxmışam mam oğlu. Quda, sən bu lift qorxdun ki, xarab olar qalarsan liftdə. Ona görə qalxmışam bu lifti. Döylündə arvadlar qalxardılar. Biz də onlardan sonra ikimiz bir yerdə minərdik liftdə qalxardıq da. Nə var ki burada? Ya, mama oğlu, mən liftdə bir iki dənə videolar zadlar görmüşəm deyən. Liftdə elə bir şey, belə iki nəfərin girməyəndə biraz xoflu oluram, nə bildin? Papaqdır, təxmin o papaqdır. Liftin ağzında sən kim bilir oxudun deyin, vaxtı xoflandım, ona görə elə dedim piyada yaxşıdan da sağlamlıq cəhətdən də sən yenə də söhbət açsan. Sən söhbəti başlasan, mama oldu. Nə bax? Sən niyə gəlmirsən bura? Gəlmirsən də danışsan, hə? Danışın dedim. Siz danışın dedim. Sən danışın. Ay mama oldu. Sən çağırsan. Piyanın görüm siz bu nədir? Bu toyda bu mikrofonu bir-birinə ötürən valideynlər kimi danışırsınız. Nə olur? Danışın görün nə olur. Ay oğul. Hə. Nə üçün yola getmirsiz? Boşanırsınız. Nə? Nə? Yo, cəmaat elə bilir ki, biz elə pula görə toy eləmişik sizə. Güz deyirdin, hə? Bax, toydan sonra o Sevda Yəhyayeva kimi getdiniz xaricə, yaxşı elədiniz. Getdiniz, gəzdiniz, orada şəkillər çəkdirdiniz, qayıdıb gəldiniz. Hələ burada da qohum ağrabalar qayıtdılar ki, oğlan qızın var dövlətinə görə. Onu alıb. İstəməyənlər də onu deyən. Hə də nə hə? Nə bilim, dişilər deyən hə. Başa baxın, nə baş verir bu? Hə də bir deyən deyən hə, bir gözdə deyən hə, ağzımı bir açım yumum da nə. İmkan ver, imkan ver. Hə, sonra dedilər ki, güya ki, sənin birinci ailən olub. Hə, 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 elə dedilər deyən hə, olanı deyirəm. Sonra iki dənə də uşağın olub, elə deyir. Mən çox üzrəm, yəni o mənim oğlum haqqında o deyilən söhbətlər, yəni şayəydi hamısı. Bunun əgər uşağı olasıdırsa, elə 3 ildə evlidir, uşağı olar da. Ay quda, deyirəm bəlkə bu boşanmaq 2020-ci ilin trendidir, bizim xəbərimiz yoxdur. Bəlkə də, yəni elə desə, denən biz də boşanırıq da. Kimdir, niyə biz boşanırıq? Sizə nə olub, biz durub toplu şəkildə gəlmiş bura, nə baş verib, kim boşanır, nə boşanmaq? Ədəcəm. Yavaş, yavaş, yavaş. Bir-birinizi İnstagramda nə izləmirsiniz? İndi biz İnstagramda bir-birimizi izləmirik deyə bu o deməkdir ki, biz boşanırıq. Qabaqlar, nətər bunun səs səmiri çıxırdı. Kimsə gedirdi məhkəməyə, deyirdi ki, boşanırıq, onda biri ki, boşanırıq. Amma indi İnstagramda bir-birini izləməyənlər aydın olur ki, bunlar boşanırıq. Səhv deyirəm ki, mənə olur da. Düzdür, düzdür, düzdür. Mən sən arvadınla da kontakta gedəm də, ya səndən icazə alıram, ha. Mənə yanına gedirəm, deyil yox. Ay, da, yanına deyirəm ki, deyil. Ay, sağ ol. Nə olar ki? Düzdür. Özümüzdən bir şey çoxdur, azaltdım da. Pah, pah. Ay, bala. Sən Cristiano Ronaldo dos Santos o Aveiro-nu izləyə bilirsən, ərif izləyə bilmirsən. Aveiro yox. Ədə
Cristiano Ronaldo da. Cristiano Ronaldo da. Ona nesini yığdın ona itirdin ne Ronaldo yoka çıktı. Ne de ne? Cevap deyin de bala cevap deyin. Bak, bu niye Ronaldo, bu arada izlemişsin sen? Ronaldo senin erinden. Artık mı sen erini izlemişsen Ronaldo'nu izliyorsan. Gelin. Böyle sen deyelim mi ama izliysen. Sen bunu her defa da sen deyelim. Evet abi. Artık normal şey değil mi? İzliyorsan. Mene bak ya kürek sen. Bak cemaat izleyir. Sen mene de görüyorum. Sen bu yoldaşını niye izlemişsin ki? He? Nedir senden? Ay kaynat. Ay başıma dönüm. Bir tane mene kulak ağız. Ben böyle istedim de. Ben böyle karar vermişim. Çünkü ben hiç kimi izlemeyeceğim. Burada ne var ki tek mi? Ben kardeşimi de izlemirəm. İzlemirəm. Dostlarımı da izlemirəm. Sıfırdı sende. Ay siz sıfırdı. Ben yorurda cemaat izleme yorur mene. Mene bak. Sen Kamil Zeynallısan ki hiç kimi izlemirsen he? Bak. Yok diyem bu senin hayat yoldaşın da. İzle de ne hayat yoldaşı. He. Kaynana sana kurban. Bak özünde vurguladın Kamil Zeynallı. Bak bir dedin Kamil Zeynallı. Yoldaşı Gülay'ı izlemirim kaynana. Burada ne var ki normal şeydir ha bu. Hayatım kurban. Ne dedim axı sen Kamil Zeynallı diyorsan. Senin ondan prinsipin var. Hayır, İzle de ne. Hayır ne var axı. Biz gəlin, biz uşaq deyirik. Biz yani görə gəlirik. Bildiğin yani bizde bir söhbət qulaq söhbətidir. Hele ne? Sen, bak, bu adam, ben biraz Instagram'a zaten mühirli adamım da. Evet. Yani bunu birisi. Bak, Instagram'da paylaşım edip. Paylaşma bak. Değil mi? Varlığın ne verdi ki yokluğun canımı da yandırsın? Bak, bu ne paylaşım? Bak, bu paylaşımdan mamoğlu. Şimdi daha yanı başına dönüm. Yani bunu canın aydınlaştırak ki bu ne söhbətdir? Da bak, gəlin, bu ne? Şeydi sen paylaşmışsan be. Ay kaynatım ben onu prosto paylaşmışam da statüsü de yazmışam elə belə. Yaxşı statüsü de elə belə paylaşmışam. Bəs kırmızı ürək belə ortadan çat nədir? Elə yani, belə. Sizin ürəyini çat mı verir? Yok, benim oğlum çat ola bilər ama ürəyi çat ola bilmez axı bu yani. Yok bak kürək əl. Sen de orada başa dönüm. Sen de orada paylaşmışsan ki benim bir itim var idi. Beni severdi, sayardı. Bir sevgilim de oldu, it kadar olmadı. Bu ne demeydi yaxşı? Nedir bu? Dönüşsene be, başa kalmaya siz doğrudan bunlara göre yığışıp gelmişsiniz bu zaman. Ay kaynatı, ay başıfa dönüm. Bu normal şeydi. Həmin günü itlerin müdafiye günüydü deyəsən. Ona göre paylaşılmalı. Heyvan severim, ne var bu? Niye böyle böyüdürsün bunu siz? Buyur, buyur, buyur. Tamam, sen sana başa dönüm. Sıra gün benim ad günümüydü. Hele o yazdığın mesajlarda mene de yazaydın da. Ne oldu bu itlerin ad günümü təbrik edebilirsin? Mənim ad günümü təbrik edemiyorsun? Ne var burada benim? Ben sen gelip şeyi təbrik edememsin. O kaynatanı. Sonra da ölmüştün lan, yani görmedim. Sen de təbrik edin. Tez evlənib de, başın karışıqdı. Sen için gördün, ben seni təbrik edirim. Elbette ki, telefonla danışmışsın. Da, da, səfirimizdə 43 saniye telefonla danışdıq seninle. Bəli. Sağ ol, sakın nəzir. Öyle olma, kudalı öyle olmadı. Biz aile qurmuşuq ki, bizim, indi bizim indi oğlumuz, kızımız. Bak, bu axırıncı səhər-səhər bu paylaşımına bak, bu gəlin. Gəlin, səhv deyirəm, sana gəlin deyin, bak. Gəlinin yazdığına bak, səhər-səhər. Yani ki, ne yarım kaldım senden sonra, ne de yaralı. Beni ne sen yıka bilersen, ne de kralı. Sabahın xeyir kral. Buyur. Sen, ben bir söz demirəm, ben oğlumu krallar kimi böyütmüşəm. Ama bu demek diyor ki, yani sen böyle söz yazarsan, benim oğlumun krallığını mı görmüşsən, kral kimi hareket mi edin? Yani, bunu bir saf deyirəm mi oğlu, yani başına dönün, bunu sen açıklamalısın, yani ne açıklamalısın, söhbət alalım. Hadi ne? Siz de her şeyi söz edin, sizi orada ne var ki, dedim, sər-sər pozitiv statüsü da paylaşın. Ya, kral pozitivsə, onda sabahını suyun. Ben diyanım, kurbanmışım da, hamı bir dakika diyansın. Siz işinizi gücünüzü atıp əməli bizim sosial şəbəkələrinə baxmışsınız. Bu kadar, buna göre bu nədir axı? Siz bunu niyə böyüdürsünüz? Qardaş, əgər boşanmırsa, şeydirsə, problem yoksa, onda birbirinizi izleyin, cəmaat da rahat olsun. Əşi, bir dəqiqə yanım, yaxşı qurumum. İzləməyə saçlaşacaqsınız? Telefonu da zəhmət. Atıram sənə follow frame. Mən də sən izləyirəm. Qəbul elə. Geldi. Ha. Ha, babacı bu başka mesele. Ben de rahat oldum. Hadi. Mamas da rahat oldu. Olsa rahat adamdı ama beni rahat oldu. Bak onu gel beni bir şey diye. Quda. Yani. Tanrı bir mehribançılı oldu. Ben de özüm bilsem bayağıdan yoldaşına diyelim ki. Daha yani. İcaza verirsen sen kontakta girim. İcaza verirsen bir barış. Üçün bir yoldaşını öpüm. Bir Aliyev de. Öpüm mü? Ha kişi. Ya. Ha ya. Cazarlam. Yok. Ya, sen bir sence. Razı olsan yok. Razı olsan mesela. Ha taşı böyle hemşe mehriban olun. Ha, bak böyle şey deyin. Ha çıkan da onda işte çık. Gidin ha. Gelin yola sağ olun. Sağ olun. Onunla söhbətim var. Sağ olun. Sağ olun. Bu gayet olun. Bir atabalı ha. Tata bu ne söhbətti kurbanım sana. Vereceğim.
Abi narahat kaldım da gördüm birbirinizi izlemişsiniz. Ben de narahat kaldım. Ama Sabir ben Ataçım ben Sabir Məsləhətliyim. Bak senin yoldaşın Instagram'da fəaldır, bloggerdir. Ne bileyim o şirniyyat uçağından tort gəlir, tortu reklam edir. Çirsiniz, yiyirsiniz, çirsiniz, yaxşı edirsiniz, krevetka gəlir, sushi gəlir, geyim dükkanında mən paltarara reklam edir. Bu yaxşı heç nə pulunuz çıxmır. 300 minə yaxın izləyicisi var, ayda bir dəfə də giveaway keçirdir. Hə də, normaldir, bir yedə eləyir, də mən deyir. Sənin arvadın əli pula çatır. Yəni, hər an səninlə dilləşib deyə bilər ki, ayrılaq, ayrılaq. İstəyirsən məhzələ Instagramı bağlayasın. Başıma dönüm. Ya ben senin için de. Yok ya ata. Sen de nasıl birbirimizi severiz. Öyle şey olabilmez. Ya da ata yok yok yok. Yaxşı onu da hiç demiyorum. Yaxşı. Yine de siz ailesiz özünü bilirsiniz. Instagram birbirini izleyin. Ama bir tane xaişim var. Ha. Ben görürüm siz Ərarvat TikTok'da çekeceksiniz. Onunla bir tane TikTok'uz var. Daran deyin. Daran. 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 Bir tane belirsiniz. Bir tane belirsiniz. Sonra ben belirsiniz. Onu yıkıştırın. Ondan ben sana bir şey deyim. O sen arvadınla TikTok çekirsin ha. Ha. O da mahnı koşu. O ne yakıştı? Bak ki çünkü o çok bir ağır sırıktı. Yakış otur yakış. Da. Bırak sonra da öğrenler. İşte patronu da götürmeyeceğim. Tak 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 buradasın. Kakras müəllim yoxdur? Sofa müəllim yoxdur hələ? Yox hələ. Salam əleykümlərdən müəllim. Salam, necəsiz? Sağ olun, yaxşı olun. Sağ olun, yaxşı olsun. İnanın, səhərə kimi yatmamışam. Söhbətimiz var. Vicdanım mənə imkan vermir yatmağa. Aha. Gəlin belə danışaq. Özüm üçün yox. Aha. İndi söhbətin gedişatında hiss eləyəcəksiniz. Bu yaşayış deyil. Gəlin açıq danışaq. Fərəh xanım. Ha. Bacım olasınız. Siz burada ne kadar maaş alırsınız? 1200. 1200 manat. Bəli. 1200 alırsınız həmsi? 1200. Tamam, sizə qaydacaq. Gəndab xala. Çox. İllərin təcrübəsi, saçlarını bu işdə ağartmış bir qadın olaraq özünüzü neçəyə istismar elətdirirsiniz? Nə qədər alırsınız? 800 manat. Vay. Cəmisi 800? 1000 bərəkət. Gözlə. Nəzarət. Bəli. Səndə necədir vəziyyət? Tüm günü burada, gecen yok, gündüzün yok, saçlara kapak. Ben sen için inanmıyorum, yumağa senin vaktin yoktu. Yoktu, yok. Ne kadar alırsın? 1000. 1000 manat? Bəli. Bu bodyşinme karşılığında 1000 manat. Hadi. Yaxşı, gelin de böyle danışaq. Yok, işi saxlayın. Sizin maaşınızın kalkmağını yalnız Mərdan mı istemeldi? Bəs özünüz ne vaxt ayılacaqsınız? Valla verdiğim maaş mənə qan eləyir, xoşuma gəlir, sadece... Qan eləyir. Ama ağzını yığdırsan bacım sen. Niye böyle danışsın sen? Böyle danışmıyorsun. Biraz dişlerinde problem var. Problem, 1200 maaş, o problem halli olmayacak. İstemezsiniz ki, 1200 yok, 2500 manat maaş alasınız. Laf olsun divanı, 2400 manat. Surxan müəllimin kızından senin neyin eskirdi bacım? Yan bayan koyanda siz dünya gözəlisiniz. Ama onun vurduğu ətirlere bakın, Fransız ətirlere vurur. Hamısı, ya sizin kimi yedib qramla alır, o asfijitliyi veren ətirlerden vurmur. Mən her defa bacım olarak deyəcəm, incimə. Mən her defa buradan keçəndə elə bilə meyva dilinin yanından keçirəm. Ve meyveler çürüyüb, kiflənib. Xatırıma dəyməsin. Düşün özün hakkında düşün. Valla açılı Mərdan müəllim çok düz vurğuladır. Mənim heç də onun o doktorsku kalbası oxşan kızından əskir deyiləm. Halal olsun. Siz hazırsınız. Gəldik sənə. Ay illərini boş yerə çürüdən nəzarət. Sən xəbərin var ki, sən burada olmasın. Ha? Sən burada olmasın. Buradan bu dükanına yoxdursa günə 1 milyon 500 min buradan uğru olar. 1 milyon 500 min buradan mənim alverim ha. Olsun 1 milyon 200 min. Ateş bu dükan deyil ki, üzbəyüz dükan. Sən burada bir dənə ağırlıq koymuşsan, bir dənə burada sən zəhm yaratmışsan ki, hamı çəkinir. Çünki bilirlər ki, nəzarətdir burada axıran. Mən razı sənim. Halal olsun. Yaxşıdır, o qığılcım var gözdə. Mən hazır. Gəldik sizə gəndəb xala. İstəməzsiniz. Maaşınız 800-də? 800. 800 yox. 1600 manat olsun. İstəməzsiniz. O Surxayın anasından, anasının ağzından sizin ağzınızın nəyə əskiydi? Hə?
Olmaz ki o ağızı doldurasız kızıllarla. Ha? Her defa da ağızınız açılandı desinler ki, kızıl ad del açıldı. Ha gende falan. Necə de güzel yaraşar. Bence yaraşar. Bence çok yani. Yaraşar. Çok yaraşar. Benden kalanımıza her şey yaraşar. Niye istemirəm ki? Hazırıq. Hazırıq. Dansa, diva. Hamısın, hamısın Təli bəyə. Qəndam xala, diva. Dedimizi almayın. Salam, mələküm, səxan bəyəm. Necəsiz, şərəf verirsiniz. Salam, mələküm. Minnətdarım, böyümüz. Bu nə çünki durətdir, hə, baba? Mələküm, mətələm, gələndən. Baxaraq, şörək, nə deyir, nə deyir? Bu. Nəzarət? Sən 9-cu sinif uşağısan, sən mənə çiğin atırsan. Çiğin də atıram, otağa keçərsən başı salıram sənə. Başım, gəlin, gəlin otağa bir danışan görək nədir? Baş istə, baş istə mənim. Yaxınlaşırıq bir dəqiqə hamımız, bir nəfər kimi. Sən mənim canımdasan. Buralarda istəyirəm, hoppusan mənə. Minnətdən, o sizin böyülüyüzdür. Əlaydı, barıt əladı, amma da içərdə bir atomluq olmasın da, davam elə. Yox, içərdə part-part olacaq. İndi baxarsan. Səri, yol böyüyünü birini sizdən başlayacaq. Canım. Olar məlim. Olar məlim, buyurun, buyurun. Surxan məlim, bu hərc-mərcliyə nə vaxt son qoyulacaq? Sağ ol, qandab. Nə hərc-mərcliyə? Mən boşa düşmədim. Ha? Başa, icazə verirsiniz mən sən? Görürsən, qarışma sən, ne qarışmasın? Surxay məlim. İcazə ver. Surxay. Surxay. Bəli? Hər şey bir yana. Amma halal çörək yeməkdə başqa şeydir. Nə yemək? Halal çörək yemək. Başa üstün. Nədir? Halal çörək. Çörək. Çörəkdir, halal. Çörək çörək deyirsən, adam bilinmir. Nədir? Dişlərində problem var, problem var dişlərində. Amma soyuqluğun səbəbini mən özüm də qalmışam belə. Özüm hapsız, sen qoyma gəlin burda. Cavab ver. Mən avancıdır. Bir dəqiqə özür istəyirəm. Ya sən qarışma, sən. Yox, Mərdan. Mən artıq dayana bilmirəm. Bu nədir, əl qumbarası kimi asılmısınız? İndi gəlib bu dəqiqə. Qoy bir baxaq görək nə deyir müəllim, nə deyir. Çörək verənimiz bizim ailəmizin başçısı qədər bizə əziz olan bir adam. Mərdan. Ayıb olsun. Mərdan. Sən mənim gözümdə çox qatdın. Açıq deyim ki, aşağılardaydın, qalxdın yuxarı. Təşəkkür edirəm. Məğrim, bəs siz neyiniz? Hatırasız danışmayın, hatırasız danışmayın. Nəzarət. Mən görürəm, sənin sinən doludur, sənin də sinən doludur. Əlbəttə. Sənin də sənə, istəyirəm, xırıldayırsınız siz. Mən iki kəlmə sözümü deyim, ondan sonra siz nə sözünüz var, deyərsiniz. Fərəh xanım, siz bir ilə yaxındır bizdə kasir işləyirsiniz. Aha, işləyirəm. Nə qədər məvacib varırsınız? 1200 manat. 800 manat, 800 manat yedin, yeni yerində, Novruz yerində burnunuzda gəlsin. Açıq deyim, çox da sözləyəm. Çoxdur. Bu gündə sən işdən çıxardıram, azadsan. Sən, gedə bilərsən. Qandab xanım. Bəli. Baxın, Qandab xanım. Bəli. Siz bizim bu marketdə nə işə baxırsınız? Toz dadı sevirsiniz. Bəli. Bir dənə orada Velkomi qoyarıq marketin qabağına. Əla fikirdir. Həm ayağın silib girər içəri Bəli. Və toz da olmaz, sizə də ehtiyac olmaz, siz də elə toz olarsınız, siz də işdən çıxardıram. Əziyyət olmaz, yəni ən azından əziyyət olmaz. Mərdan mənim sizlə necə dilənincə danışın da. Bir dəqiqə, xayiş edirəm, sakit deyin. Bir dəqiqə, Surxan müəllimin icazəsi olmadan mən necə danışa bilərəm, bir saniyə. Nəzarət, bəyək nə deyirdin mənə? Dedim, özümü nə afristəyə qoymasam? Bəyək daha qəşək dedin. Nə afristəyə qoymasam, özümü? Bayını burada da qal, burada da qal. Baba, bu sifətdə də qal, səni mən çıxartdım işindən. Bədus. Şah, başqa. Başqa. Mərdan müəllim. Bəli. Mərdan müəllim, Surxay bəy müəllim, siz bilirsiniz əslində hər şey belə olmamışdı, hər şey tamam başqa cür olmuşdu. Mərdan müəllim, dillənin də. Danışın da. Bu boyda sizən illərdir, ən azı bir ilə yaxındır hamınız burada çörək yiyirsiniz. Ayıb deyilmi? İnsan bugün bu çörəyi tapdalayırsa, sabah nələr eləyər? Müəllim bəlkə də özünü suğurtaladı. Həqiqətən alqışlayıram sizi. Siz nə danışırsınız, Mərdan müəllim? Mən, bax, sizə təşəkkür edirəm. Mərdan, sən bayaq nə dedim, sən aşağılarda idin, qaldım gözümə. İndi səni qaldım təpəmə, oradan da səni daşı göylərə. Göylərə gedəcəksən. Surxay bəy, çox xahiş edirəm. Əgər belədirsə, əgər biz işdən çıxırıqsa, o zaman
Merdan bəy də. Bəli. O bizi qızışdırdı. Mən körəyimdən oldum. Merdan müəllim, dinləyin. Eyni nankörlüğü nəinki Surxay müəllim mənə də qarşı. Eyni nankörlüğü. Surxay müəllimin sözü mənim üçün qanundur. O mənim böyüyümdür. Deyəcək qal, qalacam. Get, gedəcəm. Mənim üçün təmənnasız işləmə belə Surxay müəllimin nəfəsi yetər bizə. Sən çox xoşuma gəldi o sözün ki, dedin ki Surxay mən böyüyümdür. Onu hər yerdə denə. Her yerde deyirəm. Tamam, çəkinmə ondan. Onsuz da aybolaş mənim. Her yerde deyirəm ki, siz mənim ata əvəzimsiniz. Yox, əvəzi yoxdur. Birbaşa dönətəcək atamdır. Baş üstə, atamdır. Mənim atam olmayıb. Mən yetim olmuşam və atam Surxay müəllimdir. Çörək verən insana qarşı sadiq olmaq lazımdır. Mən sənin bu elədiyin hərəkəti mənim çox xoşuma gəldi. Ona görə də mən sənin maaşını 1000 manat artırıram. Çox təşəkkür edirəm mənim. Əslində ehtiyac yox idi. Ehtiyac yoxsa da artırmayım. Surxay müəllim, biraz ehtiyac var çünki çatışmamazlıqlar var. Ondan bağlı mən akşam taksidə çox sağ olun. Yəni artırmaya da bilərdiniz yəni. Onu da artırmıram. Surxay müəllim, ya artırın ya artırmayın. Mən də biraz get gəl. Siz qərarı artırım artırmayın. Artırsaz yaxşı olar yəni. Yaxşı olar. Artsa necə olar? Əla olar. Artırdım. Çox sağ olun. Təşəkkür edirəm. Başqa söz yox. Sağ olun. Desəydin azadlıq. Təşəkkür edirəm. Ulan kimdir? Tanımadım. Surxay müəllim, mənəm də. Mən kasir, sonra təmizləyici Qəndəm xanım. Qəndəm security. Bəli. Biz də əvvəllər çalışmışdıq bunlar. Köhnə işçilərdi biz. Yox, elə bu gün də çalışırdıq. Mən biraz gec xatırladım. Köhnə işçilərdi. Bəli. Sizə danışığınızdan istəyirdim, səni bığından, o yazılıq sifətinizdən. Siz bizdə nə istəyirdilər bunlar, nə istəyirlər? Bilmiyorum, maaşla bağlı gəliblər deyəsən, yoxsa işləmək istəyirsiniz? Əlbəttə işləmək istəyirik, biz çıxmaq istəyirik. Problem yoxdur, mən həmişə demişəm ki, bizə işçilər lazımdır. Surxay müəllim, həmişə qədrin bilin, yardıma, ehtiyacı olan adama daima Surxay müəllim öz yardım əlini uzadıb. Mən sizi işə götürürəm. Siz, buyurun. Əvvəllər bizdə nə qədər maaş alırdınız? 1200 manat aldım Surxay müəllim. 1200, oldun sən 800. Siz nə qədər aldınız? 800. Sən avtomobil tutdun 500-ə. Məndə ki, 600 olardı məndə də. 600, nə idi sənə? Əvvəl nə çalırdın? 1000 idi də. 600, sən biraz tez quduransansa 400 saha yaxşıdır. Sən, əgər bundan razılaşsan, müqavirlərin imzalarsın, səndə var kağızlarınızda. Baş üstə, müqavirlərinizdə imzalasın. Baş üstə, baş üstə. Sən baş üstə dedin, söz mənim çox xoşuna gəldi. Sən, mən nə qədər artdım sənə? 1000 cəmanat. 1000 cəmanat. Bəli. 500 artdım. Çox sağ olun, çox sağ olun. Siz də sağ olun. Əslində ehtiyac yox idi. Ehtiyac yoxsa onu da artırmıram. Yox, əlaydı, fikir əlaydı. Artırım, artırmayayım. Artırım. Artırım. Sağ olun. Başqa sözün yoxdur. Sən, təşəkkür edirəm. Mən təşəkkür edirəm, Surxay müəllim. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, bizim rəhbərimizsiz, Surxay müəllim. Ata, atadır mənə. Ata, Surxay ata. Oturam. Siz niyə haqqınızı tələb eləmir? Mən sizə dedim, Qəndəb xala, söndürməyin. Söndürəndə də onsuz da bu içdiyini içir. Bəs orada olan gözünüzdəki qığılcım hara getdi? Gəlib yerə dayanmışsınız. Hara getdi? Dedim də. Heç sizə demədiniz. Sən demədin. Anne, sən demədin. Biz onu elədik də. Qısqırdın mən ki, sən qısqırdın. Sən sayəndə məndən 400, ondan 400, sizdən də 200 çəkdi. Oturmuşduq da bu gün, bu elin bu vaxtı, bu ayıb dövr, Mərdan. Qısqırdın dedi, qısqırdın, qısqırdın. İtkimizi vurdum kişinin üstünə. Bəli. Amma ayağımı yerə vuranda paşol deyəndə bir paşol da, bir dayan. Ayıb oldu Mərdan. Ayıb oldu. Heç nə düz. Mən sizin üçün fikirləşmişdim. Sizin gələcəyinizi düşünüb eləmişdim. Eybi yox. Bu maaşda pis deyil. Gəlin belə danışaq. Ən azı 3-4 ay bundan işləmək olar. Amma ondan sonra bir dənə belində plan var. Bund. Nə? Bund. Bund eləyəcəyik. Dükkanı ümumiyyətlə açmayacaq. Mərdan bəlim. Siz nə danışırsınız? Dükkanın qabağında bunt eləyəcəyik. Yox, maaşımızı azaltdırmağa az imiş. İndi deyirsiniz, işdən də çıxartsın bizi. Ay Qəndəb xala, nə aza qane olursunuz, nə çoxa qane olursunuz. Ay Mərdan, Mərdan. Lazım yoxsa bunt sağlamaq. Gəlin Surxay müəllimə şikayət edin. Siz də gözləyin. Ay, məsələdir, hər gəlib gedən ancaq elə ancaq predo alır. Deməli, körpənin dərisini qoruyur ən əsası, o zərif dərini qoruyur. Mayeni özünə çəkir, uşaq gecə bir sənə tər yatırır. Yəqin xəbəriniz var ki da, bu Preda bezinin 5 nömrəlisi var ha. Onun içində artıq 48 ədəd deyil, məhz 52 ədəd var. Qiymət də dəyişib də yəqin? Yox, dəyişməyib. Bəs bunu mənə niyə indi deyirsən bəs? Tez, bunları vur, bunları vur. 5-6 tane 5 nömrə götürüm, gəlin. Pandanın bütün boyalarından almışam, evin təmirinə başlayıram. Pandanın pansaten boyası, premium silikonludur.
yarı parlak fasad boyası, solmayan renk salarları, elastikliği, saklamayan yüksek ötürücülüğü. Yani bunların o tarafı yoktu da bildiğin gibi. Hə, mıkı deyəsən, Natasha Moskvaya gedib. Sən də evə baxmağa başlamısan ha. sən bilirsən ki, Natasha burada oldu, olmadı. Mən həmişə bir əlim evin üstündədir. Çay gətir, mən də evin təmirinə başlayım. Yaxşı, çay gətir. Əynimi dəyişim, gətirirəm çayı da. Upsik, sən aldın mənə nəsə içməyə? Mən gözlə, biz onu sifariş verəmişəm, nə qədər istən iç. Bu Green Line-dır, biz onun yeni növdür. İç, gör, necə sənə ləzzət edəcək. Açılış elə adam iç-iç deyili. Səndə necədir? Black Diamond-dur, bu yeni növdür. Bunun yay tərəməti, yayın ləzzətidir də bu da. Ona görə mən səni lüblü. Biz ona görə? Sağ ol, sağ ol. Ayata bax, bu mağazanı deyirdim. Emsan. Emsan qazan və tavaları alüminium gövdəlidir. Cızılmalara qarşı dözümlüdür. Buxarı çölə vermir. Ocaq və sobalarda əl yandırmadan istifadəsi üçün çıxarılıb taxılan istiliyə davamlı silikon qulpları var. Ya, sən nə deyirəm qızım, birdən alarıq sonra tez xarab olar ha. Emsan filiallarında Pergi seriyasının bütün məhsullarına 2 illik zəmanət verilir. Yaxşı, seç də. Seç alaq. Zəhmət olmasa mənə oyalın rəngli karandaşlarını verərdiniz də. Buyurun xanım, bu da oyalın rəngli 12 dənə karandaşları və içində də əlavə 2 dənə qara karandaş. Eyni qiymətə. Eyni qiymətə. Əladır ki. Xanım, bilirsiniz də oya nə xariqələr yaradır. Baxın, burada həm karandaş yonan, həm də pozan. İkisi bir arada. Sonra mənə lazım idi marker, bir də qələm. Bu marker, bu da qələm. İkisi bir arada xanım. İkisi bir arada. Bəli, bəli. Yəni burada hər şey qaydasındadır. Salam dayday. Bığımı görür dayday. Nədir? Cavalı oğlanam he mən. Dayday, mən simiçka lazımdıyam. Qəşək qız, sağa bax. Qəşək bir tüm verəcəm. Əsr dəniz duzu dadı daxilində olan patronun yeni Jaguar tümləri çıxıb. Bu Jaguar tüm sortu da dünyada məşhur bir tüm sortu da. Dəniz duzu dadında olan bir tümdür. Gör nə boydadır. Çox dadlıdır, qeyri-adi dadı var. Görürsən. Çox hoşum gəldi, alıram. Alma yox, məndən hədiyədir. Neçəsin sən? Birin, ikisin sənə neçəsin? 10 paçka. 10 paçka. 10 paçka bura çox oldu. Gəl belə, onunca kasiya bura çox oldum. 10 paçka, 4. Salam Nataşa, gəl səni qadan alın. Verəm, yaxşı oldu, elə bu iki dənəsi orada mesdə, gördüm ki, pıst oydu, dedim elə, biz elə, bunu qamarlayaq da bildiyin. Da. Verəm ama. Yaxşı oldu abi, dənizə gəlməyimiz. Səndən axırın dəfə bəhd dalaşmışdıq. Bəhd dalaşmışdıq. Yəni, mən dedim ki, söhbət yox, tardıq. Çünki biz həllə tərdik. Yəni, sən açıq danışaqım. Bizə adam Natasha ilə dalaşmaz. Adam görmüş ki, evdə arvatla dalaşar. Gələn Natasha ilə bir gün görər, bir dəlcə, başım dintdir. Onu evdə də arvatla dalaşır, Natasha ilə dalaşır. Bir yaşayış olmadı, üzüldü mü oldu? Açıqdı. Ama xoşum gəldi. Dənizdə, çimhəciyyində adam belə, özünə də xoş gəlir bu dəniz. Bəh, bəh, sarı da giyinmişsən, qadar arıza. Qarğıdalı səni, qarğıdalı. Duzu sən, qırcıd, qırcıd, qırcıd giy. Pupsik, nə yaxşı biz gəldi dəniz. Ata mən evdə oturdu, ürəyim qısıldı. Qarıq? Qısıldı ürəyim. Ürəyim qısılır? Da. Biləyəm qısırda da, Natasha, sən əmələ başı bizim o jargon sözləri zəqruska eləmsən, əsənə, biləyəm qısırda. Yəni, belə də yox da, Natasha qadınam da, belə də yox da. Amma dəniz yaxşı, sənlə gəlməyin laf yaxşı. Əslində elə, dənizə Natasha ilə gələrdim. Da-da. Da-da. Sərf edildiyin da-dadır. Arvada ki, deyəndə ki, dənizə gedəyik, dəniz adı eşdən kimi orada ət çəkən maşın xodlanır. Pişirəyə yaxşamdan, katlet, bilinçik, piraşki, gedirik dənizə, dənizə də açırıq, sufranı belə ədiyaldı nədir, açır ədiyalı, tökür orada, nə bilim, bu soyutmə yumurta, soyutmə kartof, soyutmə köş, bir dənə mayonezimiz çatmış, orada stajin salat düzəldi. Yəni, belə həyat olmur, belə yaşayış olmur. Mirka, biz sabah da gəlməkdəniz. Sabah da gələ bilər? Da, da, da. Ya, ya, eləmə, da. Bu kimi? Ya, sabah evdəkiləri. Bax, səni mən hara gətirmişəm?
Xəzər dənizinin ən gözəl içməli yerinə birgah. Yəni baxırsan suda ayağın göstərir. Hə, bu gün səni bura gətirmişəm birgahə. Sabah da arvadın növbəsidir. Sabah onu aparacağam Hövsana. Qada suya dəysin, qoyun bədəninə də şey olsun. O da şey, də bax olmur. Düzdür. Bax, düzdür. Salam mələkim. Əleyküm. Dəvə ilə şəkil çəkdirmək istəmirsiniz? Dəvə sənsən? Mən dəvəyə oxşayıram. Mən göyüşəyə göyüşəyə gəlmişəm, qardaşan. Deyirsən, dəvə ilə şəkil çəkdim orada. Dəvə də yoxdur. Göyüşəyən sənsən, bir də bilmirəm, dəvə sənsən yoxsa yox. Mənim, mən göyüşəmirəm, saqqız çeynirəm. Hə, o sənin bir mədəniyyətin. Bəli. Orada profesor Şahla dəvə gətiriblər. Hə. Hə, dedilər ki, kim şəkil çəkdirmək istəyir, gedin deyin, qoy gəlsin də çəkdirsinlər. Bura zooparka gəlmişik, burada biz dəvə ilə şəkil çəkdirərik. Dənizə gəlmişik, çimməyə gəlmişik. İndi Nataşa, de... Ayca. Ştota, ti xoçuş? Da, mahito. Spirtnoydu o, mahito. Yo, yo, yo. Ha, spirtnoy... Niye? Niye ha, onda ha, gəlsin. Ona bir dənə mahito. Da. Mənə bir dənə energetik istiqət. Oldu. Yəsi? Da, şuta, qoy. Pupsik. Da. Mən getdi baxmaq su ilıq ili net. İlıq? Da. İlıq nə də bu nə də. Sən elə deyirsən arada. Sən ora nə gedirsən? Daş su ilıq olmadı. Nasıl kombini yandırırsan qızaca? Of. Yax get bax. Hadi get bax. Nə? Pulu bölmə qoyum yatı verəndə. Götürərlər. Hadi sen sen Qarıqdalı. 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 Ay xala, Qarıqdalı xala. Bəri gəl, bəri gəl. Bəri gəl. Oğlum Qarıqdalı alaq. Neçə edirsən Qarıqdalını? Mürşüdün səsinə oxşuyur bu. Amma yox. Mürşüd mənə dedi ki, mən işdəyəm də. Onun burada nə işi var? Ay qardaş, mən satmıram. Özüm üçün almışam bunu. Səs bana yaman tanış gəlir. Elə bilirəm ki, bu səsdən biraz da bir 12-13 bir yastığa baş qoymuşam. Kifayət. Mürşüd. Can Mürşüd. Mıkı. Can Mıkı. Ay, kifayət. Şeydi, mən çıxanda fikir vermədim. Sən qazı söndürdün. Elə danışırsan ki, elə bil ki, elə bil ki, bir yerdə çıxmışıq evdən. Burada nə gəzirsən? Nə deyəm, nə deyəm, burada nə deyəm? Dəniz qırağında nə gəzirsən dəniz qırağında? Elə tövdə, kifay, burada nə gəzirsən dənizdə, yəni qara mənim basımcam, mən qaram söhbət də öyle. Ya, sən burada nə gəzirsən dənizdə? Sənin dənizdə nə işin var? Ha, bəlkə çimə sənə, mənim başım götürmüş. Adı deyən görüm adı. Ha. Demədim ki, ya, dənizə istəyirəm. Ha. Ona görə gəldim də mən də özüm. Mən də sənə dedim ki, mənim bu gün vacib işim var. Səni sabah aparacağam. Sən nə gəlməsən? O qədər, o qədər sən elə sabahlar bunu eşitmişəm ki, hər il yeni ildə Dubaya aparırdın məni. Nə oldu? Sən bax burada nə edirsən? Mənim bu sualıma cavab ver. On Pupsik. Mən baxdım su ilıq, isim kimi. Ana, bundan da pupsik yoxdur. Orada. Mürşü, bu ənənəvi tutduğun rus deyil. Mənə baxa da, mən evdə pomidor bankası kimi başımın qapağı açır. Bəli. Hə, sən bu rusu dəniz qırağına getirirsən, hə? Mənə bax, mənə bax. Kişi kimi, mənim gözümün içinə bax, düzündür. Bax, baxıram. Səni bu rus qızına, aronda nəsə bax. Heç nə eləməyəcəm, vallahi heç nə eləməyəcəm. Mənə deyirəm ki, bu üslubu mənə çox xoşuma gəlir. Açılıb bəyənirəm bu üslubu, amma yəni, çiş, söz versən, çiş nə deməyəcəksən. Baba, bu ölsün. Xoşuma gəldi, məncə, tabaqdır, bir deyin, cizdat, cizdat, bir o qədər də olur. Pupsi, dey hər şey, açıqla. Aynen, bir dəqiq dəyəndə, sən bir dəqiq dəyəndə, sən də ürəyindən də bir dəqiq dəyəndə, iki uşaq olur ortada, qoca, tam, dəqiq olur. Mənə bax. Tutaq ki, mən açıqladım, bax. Mən açıqladım ki, bəli, mən bununla tanışanla, da yəni, biz yəni bir ailə kimiyik. Tutaq ki, bunu açıqladım mən. Yəni, nə olacaq sonra, yəni, nə olacaq, yəni, boşanmaz adı olmayacaq ki, bu sözlər. Əlbəttə boşanacaq. Ya, bir dəqiq, bir dəqiq.
Baba, ona göre etibarım yoktu, her şeyi atıp şeyler. Ben hiç de dememişim, hiç de bilinmir. Zatkinim sen, zatkinim sen. Bildim de, ama geçin de, geçin bu tarafa da. Üzer de bilmirəm ki, kimisi klas eləyim, batacaksınız. Ama geçin bu tarafa deyirəm. Ya, paşa oğlu buradan. Paşa oğlu. Oh, dayınızı sen, ne var o? Sağ ol. Dayı dostunu getirmiş sana, dənizə. Dayan, gəlib çıxır. Ada, dayı dostunu getirmeyi be, dənizə de. Bana önündeki sarı pişiyi getirip gəlib. Ay can, ola bacışka da vardı, daha paçılıydı. Geç atar be, batını harada paçılı şeydir. Ama pabratıskı deyirəm. Pabratıskını özün şeydirsən, şeydirsən. Mən de deyirəm, hava nöşü sizə, ola bu iki tane güneş çıxıb. Ha, Mıkı. Ha, deməli sən bu sarı pişiyle gəlmişsən ha, dənizə. Bir dəqiqə, bu sarı pişinin dənizdən nə işim, yav, onun dənizdən nə işim. İçindəki bak, adi məhkəmədə, 3 ay vaxt verir ki, fikirləşin. Vaxt ver, fikirləşin ki, görə nə edir, cavabı verə gəlir, bir dəqiqə mən şey edəmir buna. Ağzını ayrı vara baxsın, bacı deyirsən, ağzını ayrı vara baxsın. Allah, bacı da nə deyir? Ay, bir şey fikirləş, görə nə edir? Onlar fikirləşəcəm, yallah, mən... Vallahi mən xilas edəcəm, burada batanları çıxardıram xilas. Mənim özüm də bir dəqiqə batıram. Məni bir dəqiqə, mən bir dəqiqə bul edirəm. Mən vaxt ver də biraz mənə vaxt ver. Tutursan mənə görüm. Sən nə qazanam? Deyirəm, deyirəm. Mən sənin ağlında nə şeydən keçsin də baş olursan belə şeydə başın yaxşı istəyir. Sən üzümə gəlmişəm də nəsə dünən də. Təxmini var. Öpürəm. Oğul yavaş vur. Di görüm. Di görüm. Ha. Sən nə dedin? Dedin ki, məni dənizə apardın. Mən səni sabah dənizə aparmalıyam. Mən heç bilirsənmi, bir gün bura nəyə gəlmirəm? Bilmirəm. Sən elə fikirləşərsən ki, mən bu Nataşa ilə gəlmişəm bu dənizə çimməyə. Bura bax. Adını hardan bilirsən bunu? Gündən adını hardan bilirsən dənizəşən, məsələn, hardan bilirsən, Nataşa olur da bu. Ya, beləsi Nataşa olur, başqa bir şey olur bura. Kifayət, bax, bir balamız var, onun canı demirəm, mamayın canı gönlə verir. Bu Nataşa Araldır da. Baxırdım, papağın ağzından baxırdım. Aram! Mıkı! Gəl görüm, dinə söz ver. Deyirəm. Elə bilərsən ki, mən bu tanımadığım Rus vətəndaşdan bura gəlmişim çinməyə. Yox, sadəcə mən gəldim ki, mən bu dənizdə çinməyə öyrənim, bildiyin? Ondan sonra səni sabah mən çinməyə gətirdim. Birdən olmadı elə oldu belə. Ağır çəkili adamsan da, yəni onun nağdı, kim bilməsəni mən biləm ki, ağır çəkilirsən, bildin nədir? Batdın suda. Batanda sənin xilaskarın kəlləni vursun, gəlsin səni sudan çıxarsın. Yəni mən bunu fikirləşmişəm ki, mən birdən kifayəti itirərəm. Sən nə fikirləşsən ki, mən sənə dəyişərəm. Belə şeylər var, hə? Belə şeylər var, hə? Nə belə şeylər? Sənə sözünü deyirəm, belə şeylər. Ha, belə şeylər. Həqiqəti deyirəm, baba. Ha. Gör, cəmaat burada çimir. Qağayları yığma bura. Sən nə fikirləşirsən? Yəni, sən Nataşa ilə mən dənizə mi gələrəm? Yəni, Nataşa ilə açıq deyim, dənizin ləzəti yoxdur. Belə şeylər var, hə? Yəni, dənizin ləzəti ailə ilə gedərsən, bildin, hə, gələrsən, uşaqları da deyirəsən, deyirsən ki, uşaq batdı, ged onu gətir. Uşaq gör, suya dərinə getməz, ged onu götür. Uşağı quma bastı, mən o yəni götür, gətir. Belə olar, yoxsa Nataşa ilə gəldin, nə bilim, getdin orada axşam diskotekinə. Buyurun, bu xanım üçün sifariş edəyibiz mojito. Bu da sizin üçün adi, sadə, energetik içki. Deməli sən məni yalandan deyirsən, Mıkı? Bu makitonu, bu sarı pişiyinin özü üçün almışsan, hə? Danadır sən. Ay, qardaşı, gələdirəm, bəlkə sən səhv sifariş deyib, yəni bizə deyil bu. Yox, xanım bir axışlarda dedi, mən makito istəyirəm. Siz də dediniz ki, gətirginən xanım üçün makito, mənim üçün də adisini getir. Hə? Adisini getir, hə? Di də, di. Yox, mən də səhvdə... Da, mən istədim makito. Mənim görürsən, təsdiqliyi də, bacımız təsdiqliyi də. Deyirəm də. Kifayət, bana bax ver. Buyurun. Mənim variantdan çıxan iyi. Bu xeyir. Ondan da ki... Hı? Yəni,
Sen sifariş verim sen. Hadi sen sifariş verim sen lan bunu. Aman Allah. Ay mıkı. Ha. Geldi görüm ne oldu ya, ne oldu? Kim sifariş verir bunu? Ne? Bunu bu. Sen. Sen. Bu makitonu kim sifariş verir? Ben sifariş verim sana. Tamam. O da ben sifariş verim. Ha. Ha. Hadi. Görsen bu sifariş verir. Sen ne fikirleşsen? Sen ben öyle böyle makitan bu napaşı alınca. Ben onu alınca buna. Ben o makitanı ben sağ alalım sen iç. Yüreğim az kalı patlasın ne? Ay valla. Ay valla. Öyle bildim ki. Sen almışsan olsun. Ya sen şenem mi sen? Sen bir başka alem sen. Sen bir başka alem. Sen bir başka alemdin. Hadi mıkı. Kırağa dur. Kırağa dur. Ne kafası sen onu? Bana bak. Dedim kırağa dursun. Lan bu samatır söz çalar. Tanımadığımız adamdı. Başka her yoldaş var belki. Ben. Gönder diyeyim sana. Hele daha denize gelmişken sen de üzmeyi öğrenmişsin. Araldır. Fikir verin, fikir verin orayı. Ne tip bildeşirsiniz orada? Araldır. Ha ha. Daha üzmeyi de deyirəm öyrənmişsən, dənizə də gəlmişik. Bəlkə deyirəm, ər arvad girey dənizə, çıxım çiğini və oradan bir də kəllə vurum suya. Necə fikirləşir? Mən çiğini. Hadi. Yox, qadan alı, qadan alı. Kesənli bir dəfə çıxdım, fırlandım, düzdü. Hələ o qırıcanın altından mən çıxan mənim qadan alıb, o bana dərs olmuşdu. Gəl ondan sonra, gəl mən səni quma bastırım, o daha xeyirlidir, bildin? O qum. Həm sən çox xeyirdir, həm mənim çox xeyirdir. Həm sən orada dedim ki, soyuqdan mənzə çıxarsan, həm də mən də bir dənizə gəlmişəm. Hə, o da olar. Hə? O da olar, hə. Yaxşı. Götür götürürsən orada. Gəl, bastın. Oran qumu. Siz onda gedin, dayı dostum, mən də bacışqadan dəniz kənarına biraz gəlsək, gəlin. Əlifəy. Mənə bax. Yox, sən gedə mənə. Bax, gedə. Saat. Bəlkə əri var bunun. Bəlkə əri var. Niyə şey? O filmi bitdi, əri var məyə. Mənə bax. Düş qavama, ola bilsin. Geç əlli, geç əlli. Çalsın da məyələndə. Orada qum çox da oraya gəlir. Hə, geç əlli. Dərin bastıracaq. Başa üstün 2 metr, aşağı 2 metr qıraq. Hə, yaxşı. Bacışqa o vidim sadə. Oğlum, geç əlli. Dəniz gəldi burun. Yürü Nataşa, sənin stresin də bu. Elə bir sənki asandır. Sən hələ ki burada istirahat eləsən, 40 kaşlıqı götürürüm sən pulu dağıdansan. Mən də gəlirəm, tər etdim. Tez gəl, mən gözdə burada sən. Qura bastırıb gəlirəm, mən üstündə olurum. Gözdə sən, mən burada. Həh, dəyərli tamaşaçılar, bu həftəlik də bu qədər. Sonda bizi səhnə geyimləri ilə təmin etdiyi üçün VF və Despina butiklərinə və Axçiçəyim Gül Salonuna dərin təşəkkürümüzü bildiririk. Sağlıq olsa, gələn həftə yenə də görüşərik. Özünüzdən müğayət olun. Sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Komedixanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaradır.